Səndən özgə yar istəmədi canım. Hər nə istəsən eylərəm, heyranım. Canım sənindir, könlüm də sənin. Hər nə istəsən baş üstədir canım. Bir könlüm var ki, səni istəyir ey yar. Səndən ötürü gizli qan ağlayır. Sən bilməzsən nə çəkir bu zavallı. Gülərsən, qəlbimin yarası dəyər. Sən var ikən bu könlümə dərd gəlməz. Hicran kədərindən gözüm gülməz. Gəlsən bir an könlümə bahar gələr. Getməsən, sənsiz bu dünya dəyərməz. Məhsəti Gəncəvidən Rübai. Gəlin görək nələr baş verir. Bugün sizə gündəmi zəbt edən bir mövzu haqqında danışmaq istəyirəm. Bu mövzu nədir? Bu mövzu hamını maraqlandıran, bugün hamının danışdığı Məhsəti Gəncəviyə həsr olmuş film haqqındadır. Yəni, bugün keçmiş Mədəniyyət Naziri Əbülfəz Qarayevin qızı Suad Qara Məhsəti Gəncəviyə həsr etdiyi filmi film festivalına təqdim edib və bu filmə qadağa qoyulub. Mən istəyirəm, mənim əzizlərim, mən istəyirəm bir balaca bu barədə danışım, sonra sizə ətraflı Məhsəti haqqında danışacağım. Əvvəla, mən düşünürəm ki, bu qız müstəqil olaraq film çəkib. Müstəqil çəkilmiş filmə, yəni bu dövlət tərəfindən maliyyələşdirilməyib, bu Mədəniyyət Nazirliyi tərəfindən maliyyələşdirilməyib, belə bir filmə qadağan qoymaq birbaşa düzgün deyil. Bu filmi ictimaiyyətə təqdim etmək lazım idi və ictimaiyyətin rəyindən sonra qadağa qoymaq ya qoymamaq kimi bir fikir ortalığa atmaq lazım idi. Yəni, Azərbaycanda zənnimcə hər kəs müstəqil film çəkməlidir. Gələk ikinci tərəfinə. Amma bu qız, bu filmi ki, mən heç əmin deyiləm bu qız ümumiyyətlə Məhsəti Gəncəvini tanır ya yox. Yəni, bilmirəm, xaricdə yaşayan, ümumiyyətlə Azərbaycan dilində tək-tük kəlmələr istifadə edən o Məhsəti Gəncəvini tanıyırmı? Məhsəti Gəncəvini tanımayıb durub belə bir film çəkmək dediyinə görə onun rübailərindən ilhamlanıb, rübailəri üçün bir film çəkib, onun rübailərindən ilhamlanıb çəkib. Bu da doğru düzgün deyil. Yəni, yanaşma yanlışdır. Çünki Məhsəti Gəncəvi 12-ci əsrdə Azərbaycanda yaşamış bir tarixi şəxsiyyət kimi bilinir. Nə üçün tarixi şəxsiyyət deyirəm? Çünki Yevgeni Bertles adlı bir şərqşünas, Avropalı şərqşünas deməzdim, şərq fəlsəfəsi ilə maraqlanan alim, o Məhsəti Gəncəvini çox böyük, dahi, tarixi şəxsiyyət adlandırıb. Biz yox. Tamamilə fərqli məkanın, dinin sahibi olan Avropalı həmən bu Yevgeni Bertles deyib ki, o tarixi şəxsiyyətdir. Məhsəti Gəncəvi rübai janrının yaradıcılarındandır. Rübailəri onun bugün dillər əzbəri olmasa da, amma qəzəl, şeir, poeziyaya önəm verən insanlar bunu bilir. Yəni, mən bilmirəm bu qız, bu filmi, indi mən bəzi hissələrə baxmışam, amma mən əmin deyiləm ki, bu qız ümumiyyətlə Məhsətini tanıyır, onun həyatını bilir. Bu qız Məhsəti Gəncəvi sufi təriqətinin üzvü olub. Düşünə bilirsiniz mənim əzizlər, 12-ci əsrdə, yəni qadınların o qədər də haqqı, hüququ olmayan bir dövrdə Məhsəti Gəncəvi sufi təriqətinin üzvü olub, Məhsəti Gəncəvi müəllimə olub, rübailər yazıb və kifayət qədər bu rübailər bir balaca azad ruhludular. Məhsəti Gəncəvi qadın azadlığı uğrunda mübarizə aparan bir qadın olub. Hətta o musiqilər də bəstələyib, musiqi də ifa eləyib, yəni rübailəri ilə. Mən bilmirəm, bugün bizə necə, bu filmi çəkən qıza necə anladıblar bunu, bu filmin arxasında kim durur, niyə məhz durub, oturub, birdən-birə gəlib bu Məhsəti Gəncəvi rübailərinə film çəkib, bilmirəm. Amma onu bilirəm ki, Azərbaycanın çox, yəni UNESCO hətta Azərbaycanın belə bir tarixi şəxsiyyəti haqqında, qadın tarixi şəxsiyyəti haqqında UNESCO-nun dəstəyi ilə onun 900 illik yüksək səviyyədə qeyd olunubdur Azərbaycanda. Yəni, bilirsiniz,
o əsl adı da Mənicə olub. Məhsətinin adı Mənicə olubdur. Gəncədə doğulub, Gəncədə rəhmətə gedib. O Gəncə xətibinin oğlu ilə sevişib və evlənib, sevib ailə qurub. Çoxları deyir ki, bir çoxlarının dediyinə görə Məhsəti sarayda yaşayıb, Sultan Səncərlə eşq yaşayıb və sərveylaxır. Biz heç birimiz o dövrdə yaşamamışıq. Bizə gəlib çıxanlar yalnız və yalnız müəyyən kitablardır, müəyyən mənbələrdir ki, o da tam dəqiqliyinə bilinmir. Çünki bir çox mənbələr onu dəqiq bizə verə bilmirlər. Bəli, Məhsəti Gəncəvi Sultan Səncərin dövründə, bu 12-ci əsr olur, yaşayıb. Bəli, saraya gedib gəlib, saraya gedib gələn bir adam olub. Amma tam sarayda yaşadığı deyilə bilməz. Ondan əlavə isə böyük ehtimal var ki, Məhsəti təxəllüsünü də ona Sultan Səncər veribdir. Onlar, çünki Sultan Səncər şeirə bilirsiniz də, ötən zamanlarda şahlar çoxları, yəni sultanlar şeir yazardılar, qəzəl yazardılar və onlar belə şeir, qəzəl, rubai ilə deyişəndə ona Məhsəti verib. Yəni, ay işığı. Ay işığı deməkdir, Məhsəti. Və mənim əzizlərim, bilirsiniz, elə tarixi şəxsiyyətlər var ki, onlar haqqında film çəksək də, neynəsək də, onların şəxsiyyətinə toxunmaq olmaz. Çünki elə tarixi şəxsiyyətlər var ki, Məhsəti kimi, onlar UNESCO-nun qəbul olunduğu, Avropa alimlərinin araşdırma apardığı bir şəxsiyyətdirsə, o artıq bir xalqı təmsil edir. Düzdür, çoxları deyir ki, Məhsəti Orta Asiya ölkələri çox sevirlər, onu daha çox özbəklər çox sevirlər. Çoxları deyir ki, fars şairidir. Xeyr, mənim əzizlərim, Məhsəti Gəncəvi fars şairəsi olmayıb. Çünki həmən dövrün, ümumiyyətlə o dövrlərin dili, şeir, qəzəl, mahnı dili fars dili olub. Yəni, fars dili poetik dil sayılıbdır. Yəni, ona görə bütün türklər poetik dildə şeir, qəzəl yazıblar. Hətta siz özünüz filmlərə baxırsınız, filmlər çəkilir. Sultan Səncər haqqında da Türkiyə istehsal edib, möhtəşəm serial, hətta Sultan Süleyman, Sultan Ertuğrul, yəni hamısı haqqında yəni böyük filmlər var, Sultan Məhməd və orada da görə bilərsiniz. Yəni, mən demək istəyirəm ki, tarixi oxumursunuz, eybi yox. İndi çox adam sevmir oxumaq. Amma ən azından danışanda o filmlərə bir baxın və görün ki, orada qəzəllər, şeirlər, mahnılar farscadır. Çünki o dövrlərin dili, o dövrün dili, poetik dili fars dili olub və bir də ərəb dili olub. Yəni, ona görə mənim əzizlərim, yəni türk dilində danışsalar da, türk dilində bir-birlərinə xitab etsələr də, amma fars dili poetik dil sayılıb, musiqi dili sayılıb deyə Məhsəti də hamı kimi fars dilində yazıbdır, mənim əzizlərim. Bu o demək deyil, o farsdır. Xeyr, qətiyyən o elə deyil. Və mən sizə söyləmək istəyirəm ki, mənim əzizlərim, Məhsəti qadın azadlığını tərənnüm eləyən, qadın azadlığı uğrunda mübarizə aparan bir şairə olubdur. Bəli, onun şeirlərində açıq-saçıqlıq var. Bu, bilirsiniz, o dövrlərdə çox vaxt deyirlər ki, şərab içib, nə bilim, neyniyib, biz bilmirik, o dövrdə yaşamamışıq, amma deyir, içdim eşqin şərabını. Bu nə deməkdir? Bu o deməkdir ki, eşqdən bihuş olmağı onlar şərab kimi qələmə veriblər. İçdim eşqin meyini, yəni onlar eşqin onları bihuş eləməyini, eşqin baş gicəlləndirməyini çox vaxt öz şeirlərində, qəzəllərində, rübailərində bunu eşqi şəraba bənzədiblər. Yəni, bunu da nəzərə alaq, mənim əzizlərim. Yenə deyirəm, mən təhqiqatçı deyiləm. Mən Məhsəti haqqında durub hər şeyi dəqiq, nöqtə vergülünə qədər deyə bilmərəm. Çünki mən təhqiqatçı deyiləm. Amma bir, yəni, öz ölkəsini, dövlətini sevən insan olaraq, birincisi şeiri, qəzəli, poeziyanı sevən insan olaraq, aktrisa olaraq mən bu barədə danışmağı özümə börc bildim ki, çoxu Məhsətinə əxlaqsız kimi qələmə vermək istəyir. Bir balaca bu da gülməlidir ki, biz nəyə görə tanımadığımız, dövründə yaşamadığımız bir insan haqqında onun şeirlərindən çıxış edib əxlaqsız deyirik. Nəyə görə? Modigliani, İtalyan rəssamı, həyat yoldaşını çəkirdi, nə bilim, çox tüfeyli həyat tərzi yaşayıb, amma ona əxlaqsız demirlər. Və s. və ilaxır. Van Gogh qulağını kəsib, verib sevgilisinə, yəni, amma ona dəli deyib film çəkmirlər. Çəkirlərsə də o filmi gözəl çəkirlər. Tamam, çək.
Gözəl çək, amma açıq-saçlığı da ifrat dərəcədə eləmə. Yəni durub burada Məhsətiyə əxlaqsız demək, durub burada Məhsəti Gəncəviyə, yəni dünyanın bir çox ölkələrinin, Avropa ölkələrinin böyük şəxsiyyət, tarix şəxsiyyət kimi tanıdığı insanı bununla suçlamaq düz deyil. Qadın olub, qadına sevmək bəyəm günahmı? Sevmək, sevgidən yazmaq, nə bilim, öpüşdən yazmaq və s. və ilaxır kimi şeylərdən yazmaq, şərabdan yazmaq günahdır. Nə bilirsiniz, bir araşdırın, bəlkə o eşqin şərabını deyib. Yəni deməyim odur ki, bu ümumiyyətlə bizim cəmiyyətin qəribə bir tendensiyası var. Elə bölünür iki tərəfə, biri söyənlər, əxlaqsız adlandıranlar, digərləri də yox elə deyil, belə deyil, bunlarla vuruşanlar. Amma gəlin biz bir balaca bu barədə ətraflı danışaq da, olarmı? Çoxu deyir, Orta Asiya ölkələrdir, bizim şairədir falan da, amma yəni İran dövləti, Cənubi Azərbaycan deyir, bizim şairədir, çünki farsça yazıb. Bu belə deyil. Təqdim edirlər farsça yazan şairə. Xeyr, adam, xanım, Məhsəti Gəncəvi Gəncədə doğulub, Gəncədə dünyasını dəyişib, mənim əzizlərim, və təsəvvüf sufi təriqətinin üzvü olub. Düşünürsünüz, ümumiyyətlə sufi təriqətinin əsasını Bakuvi qoyub. Bakuvi də Şamaxıda doğulub, oradan başlayıbdır. Yəni bu Məhsətiyə qədər yaranmış bir təriqətdir. Bu bilirsiniz nə deməkdir? Təsəvvüf Allahın eşq yoludur. Düşünə bilirsiniz, Allahın eşq yolu. Səma isə eşqin bədən hərəkəti, eşqin musiqi, zikirlə ifadə eləyən, sizə çatdıran bir formasıdır, mənim əzizlərim. Yəni, Mövlana Cəlaləddinin dövründə, Mövlana Cəlaləddin Ruminin dövründə, onun Mövləvi dərvişlərində bilirsiniz nə idi əsasən? İcra olunan o, belə fırlanırdıq da, fırlanırlar, göstərirlər, dərvişlər əli göydə fırlanır. Əli niyə göydədir? Göydən alıb insanlara vermək, Allahdan alıb insanlara vermək. Yəni, bu çox dərin bir təriqət olubdur öz dövründə və bədəni döndərmək deməkdir. Fırlandıqca bədəni döndərmək deməkdir. Yəni, Məhsəti də o təriqətin üzvü olub. Yəni, hətta bir çox, Məhsəti, onu da deyim, 12-ci əsrdə heç Nizami Gəncəvinin edə bilmədiyi bir şey eləyibdir. Onun məclisləri olubdur. Yəni, o məclislər təşkil eləyib, şeir, qəzəl, mahnı məclisləri. İndi bunun adını hərə bir cür qoyur. İyrənc şəkildə qoyanlar da var. Özləri bilə, bu onların fikirləridir. Amma mən istəməzdim ki, bizə mənsub olan, xalqımıza mənsub olan bir tarixi şəxsiyyəti iyrənc şəkildə demək düz deyil. Bu məclislərdə hətta musiqi ilə ifa eləyib rübailərini. Yəni, dərin fəlsəfi düşüncələri olan bir xanım olubdur bu. Və mənim əzizlərim, bir də bilirsiniz də, şairlərdir, yazıcılardır. Onlar bütün yazdıqlarını yaşayıb da yazmırlar ki. Onlar təsəvvürlərini yazırlar. Onlar hiss elədiklərini, duyduqlarını, təsəvvürlərində yaşatdıqlarını, xəyallarını tərənnüm eləyirlər çox vaxt. Yoxsa o şair ola bilməz. Anlada bilirəm. Yəni, elə oldu, sən də mən də durarıq, yazarıq da, rübailərdən doldurarıq da. Amma onlar çox zaman onları tərənnüm eləyirlər. Ona görə də bu fikir haçalığı, fikrin 2-3 yerə bölünməyi məni narahat elədi. Mən düşündüm ki, bu barədə sizinlə ətraflı danışmalıyam. Niyə? Çünki bir balaca gəlin sahib çıxaq da öz tarixi şəxsiyyətlərimizə. Gəlin tarixi şəxsiyyətlərimizi qara yaxmayaq. Valla, baxırsan Avropaya, Amerikaya fahişələrini də gətirirlər, elə gözəl don geyindirirlər, medal zat verirlər, düşmənlərimiz, medal verirlər, nə bilim, tarixi şəxsiyyət kimi qələmə verirlər. Amma biz bu cürünə şairə, bəstəkar, rübainin yaranmasında, rübailərin gözəl rübailərin o dövr üçün bugünə qədər gəlib qalmasında əməyi olan, hətta bəzi mahnıları bəstələyən, musiqi zövqü olan, müəllimə olan bir şairə haqqında ağzımıza gələni gəlin danışmayaq da. Biraz düz olmur zənnimcə. Çox şey deyə bilərik, sevib, sevilib, eşq yaşayıb, sevgi yaşayıb. Bu normal bir hissdir də. Kişi də bunu yaşaya bilir, qadın da. Burada utanacaq bir şey yoxdur ki, bir insan bu dünyaya gəlir ki, sevib sevilsin, o eşqi datsın. O eşq şərabını datsın. Bu yoxdursa, onda problem insanda deyil, Məhsətidə deyil. Bunu yanlış tərzdə vermək, bunu
bərbad şəkildə təqdim eləmək, bu yəni bizim problemimiz deyil, o filmi çəkənin problemidir ki, onu iyrənc şəkildə təqdim edib, biabırçı şəkildə təqdim edib. Niyə məhsəti, onu mən anlamaq istəyirəm. Niyə məhsəti? Şair mi yoxdur, şeir mi yoxdur? Niyə məhsəti? Yəni qadın azadlığı üçün bu qədər əmək verən bir adamı niyə belə iyrənc təqdim eləyəsən? Qadın azadlığı iyrənclik deyil. Qadın azadlığı ruhun azadlığıdır. Qadın azadlığı qadının azad fikir söyləməyi deməkdir ki, bunu da öz şeirlərində tərənnüm eləyir və hətta həmən o Bertlesin yazdıqlarında deyilir ki, məhsəti olduqca açıq-saçıq yazdığı şeirlərlə üsyan eləyir. Təxəyyülündə yaratdıqlarını yazmaqla o dövrün qadın azadlığının alınmasına üsyan eləyir. Biz demirik, buna Avropalı bizim tarixi şəxsiyyətimizi bu qədər uca tutur. Bizimkinin çəkdiyi filmə bax. Və mənim əzizlərim, hətta 1981-ci ildə səhv eləmirəmsə, yanıla bilərəm. 1981-ci ildə bir Cənubi Azərbaycanlı olan bir bizim tarixçimiz, o İngiltərədə muzeydə olubdu və bu muzeydə Victoria Albert muzeyində o kuzələrə rast gəlib və bu kuzələrin üstündə Məhsətinin şeirləri olub. O, onun təəccübünü doğurub ki, bu nə şeirlər, Məhsəti, bu kuzələr burada neyinir və orada belə bir açıqlama verilib ona ki, ehtimallara görə Məhsəti Gəncəvini zəhərləyiblər və zəhərləyən zaman bu kuzələri, onu zəhərləyən adam məhz Məhsəti öləndən sonra onun rübailərini kuzələrin üstünə yazırmış və satıb böyük pullar qazanırmış. Yəni deməyim odur ki, Məhməd bugün bəli bir balaca şeirə, qəzələ, şeiriyyata maraq itib, bugün kitab oxumağa maraq itib, bugün tarixi şəxsiyyətləri tanımağa maraq itib, amma elə yapışıb sosial şəbəkələrdən ağzına gələni danışır, yazır və bildi-bilmədi ürəyi istəyən şeyləri deyirlər. Bu da bir balaca düz deyil də. Çünki Məhsəti öz həyatında sürgün olunub, əziyyətlər yaşayıb, Məhsəti öz dövründə çox böyük problemlərlə üzləşib, Məhsəti olmazın əziyyətlər çəkibdir və bunlara rəğmən, bütün bu çəkdiklərinə rəğmən o üsyan eləyib. Bir qadın olaraq qadınların haqqının, hüququnun tapdalanmağına, əzilməyinə üsyan eləyib. Yəni, o dövr indiki dövr deyildi mənim əzizlərim. Bir düşünə bilirsinizmi? Əgər bugün hələ də qadın zorakılığa, haralardasa qadın haqlarının tapdanmağı baş verirsə, görün o dövrdə nələr olubdu. Və o dövrdə qadın olaraq qalxıb bunlara üsyan eləmək, belə bir rübailər yazmaq, onun haqqında bugünə gəlib çatan nə varsa da əlimizdə belə çox şeylər yoxdur. Amma az da olsa, yəni Məmməd Səid Ordubadi, bizim dəyərli yazarımız, bu barədə bir hekayə yazıbdı. Kəmalə Abıyeva bu barədə bir piyes yazıbdı. Hətta operada yazmaq istəyiblər Məhsəti Gəncəvi haqqında, amma opera hələ yoxdur. İnşallah düşünürəm yazılar ən azından opera sevərlər də gedib görərlər. Yəni mənim əzizlərim, illər sonra biz Məhsəti haqqında öyrənirik. Məhsəti haqqında belə bir kitab var. Kitabın adı səhv eləmirəmsə Əmir Əhməddir, yanıla bilərəm. Yəni mən öz bildiklərimdən çıxış eləyərək deyirəm ki, Əmir Əhməddir və o kitabda Məhsəti və Əmir Əhməd dastanı, əstəğfurullah, səhv dedim, Məhsəti və Əmir Əhməd dastanı kimi bir belə kitab bizə gəlib çatıb, onların həyatı haqqında və mənim əzizlərim, deməyim odur ki, Xəyyamdan da qabaq rübailəri Məhsəti yazıbdı. Belə dahi tarixi şəxsiyyətimizə gəlin sahib çıxaq, gəlin təhqir eləməyək, gəlin aşağılamayaq, eşqi, sevgini bu qədər ucuz tutmayaq, eşqi yaşayan, sevgini yaşayan, yenə deyirəm, Gəncə xətibinin oğlu ilə ailə qurub, sevərək ailə qurub, sona qədər də həmən adam onun yanında olub və o məclislər təşkil edib, orada şeir, qəzəl deyənlər, mahnı oxuyanlar iştirak ediblər. Mən sizə bir şey deyim ki, belə bir məclisi sonradan Xurşudbani Natəvan, bu olub 19-cu əsrdə Xurşudbani Natəvan təşkil edibdi və bir də Şamaxıda Mahmud ağa
Beytülsəfə Məclis-i Üns kimi belə iki böyük məclislər təşkil ediblər. Məhsətidən illər sonra, düşünə bilirsiniz, 6-7 əsr sonra ki, həmin məclislərdə iştirak edən adamlar məsləhəti də təşkil edirdi. Orada şeir, qəzəl deyənlər bəyənilirdisə, həmin şeir, qəzəl artıq elə bilin ki, öz vizit kartını tapırdı da, o adam şair deyilirdi. Yəni gənclər, yeniyetmələr iştirak edirdilər, qəzəllər deyirdi, şeirlər deyirdi, mahnılar oxuyurdu və ondan sonra tanınırdı. Bu da hər adamın işi deyil. 13-cü əsrdə öz evində belə böyük məclislər təşkil eləsin. İndi durub o məclislərə müxtəlif adlar qoyurlar, çox iyrənc adlar qoyurlar. Zənnimcə ki, bu da düz deyil. Nə siz, nə biz, heç birimiz 12-ci əsrdə yaşamamışıq, məsləhətin yanında olmamışıq. Bizə gəlib çatan kitablar var ki, o kitablarda da bəziləri onu necə qələmə verir bilmirik. Amma qələmə verənlərin də ən yaxşıları dediyim kimi odur ki, UNESCO, yəni Məhsəti Gəncəvi siz dediyiniz kimi iyrənc olsaydı, UNESCO onu qoruma altına almazdı. UNESCO onun yubileylərini qeyd eləməzdi və Avropalı şərq fəlsəfəsi alimi olan Bertles bu barədə kitab yazmazdı. Odur ki, mənim əzizlərim, Məhsəti Gəncəvini xahiş edirəm, belə iyrənc dedikodulara gəlin qoşmayaq. Tarixi şəxsiyyətimizdir, nəinki bizim türk xalqlarının, türk dilli dövlətlərin tarixi şəxsiyyətidir. Və mənə belə gəlir ki, belə tarixi şəxsiyyətlər haqqında iyrənc fikirlər söyləmək düz olmazdı. Bu qədər. Sevin, sevilin. Rübai yaza bilmirsinizsə, ən azından rübai yazana hörmət eləyin.